Bu həftənin ən mühüm siyasi hadisələrini keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarovla müzakirə edəcəyik. Xoş gəldiniz. Tofiq müəllim, Azərbaycan və Ermənistan arasında cəbhədə yaşanan gərginliyin səbəbləri barədə istərdim ilk olaraq danışaq və qarşı tərəfin təxribata olan uğursuz cəhdləri barədə və onların səbəbləri barədə danışmağınızı istərdim. Çox sağ olun sualınıza görə. Artıq bu cür vəziyyətin yaranması hesab eləyirəm ki, Paşinyanın hakimiyyətə gələndən sonra il ərzində verdiyi bəyanatlar belə bir vəziyyəti formalaşdırıb ki, artıq Paşinyan o vəziyyətə düşüb ki, onun ayrı cürə hərəkət eləməyi üçün heç bir imkan qalmayıb. Nəyə görə bunu gözləmək olardı? Çünki onun verdiyi bəyanatları ki, biz heç vaxt əraziləri sülhə dəyişməyəcəyik ya da danışıqların formatını dəyişmək üçün cəhdləri və s. onu göstərirdi ki, o danışıqlarda o qədər maraqlı deyil və bir mənalı məqsəd ondan ibarətdir ki, bu danışıqların normal gedişini və real getməyini tam şəkildə prosesini demək olar ki, darmadağın eləsin. Yəni, bu danışıqlardan təbii ki, olmayan vaxtı ona qarşı olan müxalifətin də təzyiqləri ciddi şəkildə artıb və Ermənistanda aktiv olan Qarabağlılar klanı və Paşinyan klanı ilə onların mübarizəsi çox kəskin formaları tutub, alıb və onun nəticəsində olaraq hiss olunurdu ki, Paşinyan hansısa imkanlar axtarır ki, bu vəziyyətdən çıxış yolu tapsın. Və təbii, çıxış yolu ondan mümkün olan çıxış yollardan biri ondan ibarət idi ki, Azərbaycan tərəfin simasında təzə bir düşmən obrazı yaratsın və daxildə olan gərginliyi məhz o yolla elə bir həll eləsin. Üçüncü amili də qeyd eləmək lazımdır. Ermənistan-Rusiya əlaqələrin vəziyyəti barəsində hiss olunur ki, Paşinyan bir çox cəhdləri nəticəsində onun Rusiya rəhbərliyi ilə əlaqələrin normal vəziyyətə gətirilməsi mümkün olmayıb və bu baxımdan o da başa düşür ki, əgər Rusiya onun siyasi rəqiblərinə dəstək verir, siyasi rəqibləri təbii ki, Qarabağ klanı idi, o başa düşürdü ki, əgər bu və digər səbəblərə görəsə hərbi əməliyyatlar bərpa olunsa, deməli, heç də Rusiyadan real dəstəyi gözləmək heç bir əsası olmayacaq. Və bunu başa düşərkən o qəsdən istəyir ki, hərbi əməliyyatlar bərpa olunsun. Rusiya ilə dəstək alıb və almasa, Rusiyanı ittiham eləyib, deyəcək ki, Rusiya bizə kömək eləmir və bu bəyanatdan sonra cəmiyyət artıq hazır olacaq ki, Rusiya ilə əlaqələri tam şəkildə kəssin və bir mənalı qərb yönlü siyasətin həyata keçirilməsinə siyasət aparsın. Bu, Paşinyanın belə-belə strateji bir xətti. Və bu strateji xətti həyata keçirmək üçün onun cəbhədə vəziyyəti addım-addım gərginləşməsi və bu və digər yollarla hərbi əməliyyatların bərpasına nail olması əsas məqsədlərdən biridir. Və bu siyasi gediş artıq biz görürük və demək olar ki, axır bir 10-15 günün ərzində bu siyasi xəttin həyata keçirməsi baş verir. Hər iki tərəfi, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin növbəti görüşü artıq açıqlanıb vaxtı və bu baxımdan cəbhədəki gərginliyin fonunda bu danışıqların gedişatı necə olacaq? Yuxarıda sadaladığım məqsədlərdən başqa bir məqsəd də mövcuddur. O danışıqların, mən dediyim kimi, artıq mütəmadi şəkildə bu və digər təxribatlarla pozulması. Məqsəd ondan ibarətdir ki, danışıqlara imkan verilməsin ki,
substantiv, yəni real konfliktin əsasında olan məsələləri ciddi şəkildə müzakirə olunsun və həll olunsun. Bu da demək olar ki, indi bu termini də istifadə eləmək olar ki, ənənəvi ermənilərin taktikasıdır və Paşinyan bu taktikasını həyata keçirdi. Bir xüsusiyyəti də qeyd eləmək bəlkə də mümkün olardı ki, indi bu round Amerika Birləşmiş Ştatlarında baş verəcək və uzun müddətdən sonra elə bir Amerika Birləşmiş Ştatların fəallaşması gözlənir. Və təbii ki, onu da qeyd eləmək lazımdır ki, Paşinyanla da Amerika Birləşmiş Ştatlarla da əlaqələri o qədər lazımı səviyyədə deyil, yəni daha da belə deyək də bəzi böhran elementləri mövcuddur. Bir şey yada salmaq istəyirəm ki, bir müddət ərzində 3 və ya 4 rəsmi nümayəndə heyəti Ermənistandan Amerika Birləşmiş Ştatlarına gedib və müxtəlif səviyyələrdə bu nümayəndə heyətləri öz partnyorlarla heç də görüşə nail olmayıblar. O da onu göstərir ki, Amerika Birləşmiş Ştatları Paşinyan siyasətindən o qədər razı deyirlər. Çünki onlar başa düşürlər ki, baxmayaraq ki, Paşinyan qərb dəstəyi ilə gəlib hakimiyyətə, amma qərb yönlü siyasəti tam şəkildə həyata keçirməyib. Keçirmir və təbii ki, lazımı dəstək o almayacaq. Və mən bundan qabaq söylədiyim fikirlər onu göstərir ki, artıq Paşinyan bu məsələni də həmən bu hərbi əməliyyatların bərpası ilə həll eləmək istəyir. Yəni, Rusiya ilə əlaqələri tam şəkildə kəsmək və bir mənalı qərb yönlü siyasəti həyata keçirmək. Təşəkkür edirəm, Tofiq müəllim, çox sağ olun. Xatırladaq ki, qonağımız keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov idi.